Salam. Gözəl xam lazım idi, ölçü götürmək üçün. Gözəl xam, yoxdur, mən özüm ölçü götürərəm. Siz çıxardınız şirkəti. Narahat olmayın, mən özüm ölçü götürəcəm. Gən kömək edeyim sizə. Düz Yanıq xanım. Paltar hara qədər olacaq? Bura qədər. 79. Yəni bir dəqiqə üzr istəyirəm. Burada da 40 götürərik. Bir dənə belinizi. ...79. Bir dənə də bunu bir dənə belə əlinizi qaldırın. Ay yox, bunu belə götürməyək. Belə götürək ki, bel rahat bilsin. Altmış. Hə, xan, bir dənə əlinizi düz saxlayın. Düz, bir dənə də belə götürməliyəm. Belə düz alınmayacaq. Gəlin, belə götürüm mən. Rahatdır. Aha, bu da belə. Aha. Söv, bildim. Söv, aydındır. Rahat olun. Salam, xoş gəlmiş Səbinə xanım. Çox sağ olun, gözəl xanım. Buyurun, hazırdır yoldaşısın paltarı. Çox sağ olun. Xeyr, müştəridir.